onların özel açıklamaları. Söhbətsiz falan aile olmur. Bir-birimizi yola verebilen insanları. Çok yanlış bir fikirdir. Kamera karşısında baş verenler. Kimisi öldürə bilərlər. Allah heç kəsə göstərməsin valideyn itkisi. Deyə bilmirdim ona ürək sözlərimi. Qalmaqallar. O deyir, dəyirman öz işini görür, çax-çax baş ağrıdır. Qoy susunlar da danışmasınlar. Çəkilmişəm lap qan çanağına. Allah başında çatlatsın o elədiyi şeylər. Onlar da. Bazar günü saat 15'te ATV'de.